Selam əzizləriniz, siz de sabır günlüydü. Bugün spesiyon bir nesilmeyi şu an sardım. Bunun hansı ki Clash Mini, Clash Heroes ve Clash Quest'dir. Hansı ki bu programı yükləyəcəyik bugün. Düzsa, bilməsəm ki, bu Clash Quest oyunu 3 ölkə üzərində yayınlanıb. Bunlar Norveç'dir, Finlandiya'dır ve İsveç'dir. Biz isə bu ölkələrin serverlərinə VIP-nin sayəsində daxil olaraq edəcəyik. Girəcək. Dostlar, Melon VIP-ni yazırıq və Melon VIP-ni yükləyirik. Reklam edə bilməyim üçün ki, ən əsəndə Melondur. Sonra dostlar, girik Melon VIP-niyə. İzazınızı girsin telefon. Ha, dostlar, girdim. Dostlar, ən aşağıdan Norveç deyilən bir ərazi var. Norveçə basarıq. Dostlar, gördüğünüz kimi Norveç'deyiz. Siz de bu arada dostlar, ya pul isteyecek, pulu ama kabul etmeyin de. Reklamlı variantı da var. Artık böyle girebiliriz biz Play Store'a. Girdikten sonra dostlar, Brawl Stars yazırıq indi. Girdikten dostlar, bağlamasa başka hesabdan yükleyin. Zaten hiçbir bunun problemi yaranmayacak bizim için. Special. Hə, olmadı dostlar, indi başqa hesabla görməliyik. Dostlar, girək indi başqa hesabı. İndi dostlar, girəcək. Yəqin olacaq. Aha. Dostlar, buradan Clash Quest var. Gördüyünüz kimi. Və dostlar, burada yazdıqlarına görə oyun haqqında qısa bir cümlə var. Clash World'un yeni köşələrini kəşf edin. Yeni taktikli və patron savaşlar. Yəni ki, dostlar, bu taktik oyunudur, strateji oyunudur. Dostlar, 4.7 bal alıb. Yəni ki, hardısa dünən yayınlandı da bu iş ölkəyədə. Və dostlar, artıq, dostlar, inşallah Clash Heroes'da sıxsın, Minos'da uşaq oyundur. Belə izah edeyim də sizə. Clash Heroes sıxsın, onda çox qəşək, yəni bir istəsəz video gələcək. Amma ki, bu kanalıma abunə olun, 500 abunə olun. Bir də ki, dostlar, bir də ki, bu videoya ən azı neçə like olsun? 20 like istəyirəm. Hə, dostlar, indi girir. Dostlar, girir. Dostlar, haradasa 98 MB'da yaxın 1 MB görsək. Dostlar, bu arada matusa girə bilməyəcəm. Çünki, yəni ki, dostlar, artıq elə bir səviyyədəyik ki, bu, indi mənim telefonum çəkilirsə, əlimdəki bazımın telefonu Note 9'da. Yəni, yüksək səviyyəyə gəlmişik deyə bizdən hər oyuna şey istəyir, 30 elması. Ona görə də dostlar, oyunları sizə göstərə bilməyəcəm. Üzr istəyirəm. Həqiqətən də. Amma ki, dostlar, burada cəmi 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17. Dostlar, 17 karakter var. Dostlar, yəqin ki, yaxın zamanda, yəni yenə 30 karakter falan olacaq 2 ilə falan. Burada dostlar, bir Clash of Clans'ın bir də Clash Royale oyunçuları var. Məsələn, Asher var, Barbarian var, birlikdə Barbarian'ın Clash of Clans efsanəsidir. Wizard var, Prince var, Gent var. Bir də dostlar, burada Pekka da var. Bu da çox yaxşı bir tərəfdir. Və dostlar, bu videonun artıq sonuna gələk. Sağ olun. Salamat qalın, özünüzü yaxşı baxın. Dostlar, bu arada kanalımıza abunə olmayı və like atmayı unutmayın. Sağ olun.